Salam, əziz müştərilərimiz, əziz izləyicilərimiz. Bu gün sizlər üçün Binə qəsəbəsində iki yollu bir ev, dəyərli izləyicilər. İki tərəfə çıxışı olan, piyada çıxış, asfalta kim tez getmək istəyirsə, bax buradan birbaşa piyada bax, bax düz ora. Bax görürsüz? Maşınla kim gəlmək istəyirsə evə, bax düz buradan gəl, bu tərəfdən gələ bilər. Dəyərli müştərilər, onu deyim ki, ev beton konstruksiyadır. 40-ın 40-a bütöv ev beton konstruksiyadır. Yəni keyfiyyətinə söz ola bilməz. Evin tikilişinə, keyfiyyətinə. Makler evi deyib keçməyin dəyərli izləyicilər. Beton konstruksiyadır. 3 otaq, dəhliz sistemli bir evdir. Bax belə bir mətbəx. Maşallah, otaqları dəyərli izləyicilər. Bir dənə baxın görün nə boydadır. Bir dənə baxın. Qonaq otağı. Bu böyük ailə yataq otağı. Aksesuarlar qoyulub hamam tualetdə. Bu da elə böyükdür, ailə otağı. Wi-Fi də var, indidən Wi-Fi-ni də çəkiblər. Belə dəyərli izləyicilər, evin qiyməti ev yəsi tərəfindən 57 minə satışa çıxarılır. Dəyərli müştərilər, reallıq olsa endirim olacaq.